Azərbaycan xalqına, xalqının dəyərli, qeyrətli oğulları hər birinizlə qürur deyirik. Var olsun şanlı müzəffər Azərbaycan ordusu, var olsun ailə baş komandanımız. Allah Azərbaycanımızı qorusun. Salam olsun. Allah səni. Thank you.
Yaxın tutunda bir qapı var. Bütün şəhid analarına çox sağ ol deyirəm. Onlar həm də dəstək olur. Biz evladım Abdülrəzənlə tarif edirəm ki, belə bir evladım var, Bəhraman ablam var. Bütün şəhidlər Azərbaycan nə qədər şəhidləri var. Onların hamısından tarif edirəm. Anaların qabağında başlayıram. Hətayi rayonun itirazından çox sağ ol deyirəm, kirdinizə dəstək olun. Cövbə xanıma çox sağ ol deyirəm. Nərmanov itirazından çox sağ ol deyirəm ki, bizə dəstək olunlar. Bu şəhidlərə Allahdan rəhmət edin. Bu şəhidlər ölməyir. Həmcə yaşayır. Biz öləsi olaraq müvaq edirik. Dünya durdu da şəhidlər yaşayacaq. Həmcə xalqın adına heç baxımsa olacaq. Mən bir şəhid atıcı kimi rəhm edirəm ki, 30 il biz demə olaraq ki, başqa millətlərin qabağında başlaşana gəldirdik. Büyük fəhmlə deyə bilərik ki, bizim torpaqlarımız azaddır. Heç kimin qabağında gözü kölgəli deyilik. Və ondan da mən fəhrləyirəm ki, mənim də oğlumun azlıq olsa, o torpaqların alınmasında əməyi vardır. Mən şəxsən bütün Ali Baş Komandanlığa olan rəhbərliklərinə və Xətai rayonun, Nizami rayonun, Nəlmanov rayonun, Abşeron rayonun öz minnətlarımı bildirirəm. Bunlar həmişə öz qayğılarını bizdən əsir etməyiblər. Mən onlara öz minnətdarlığımı bildirirəm. Bir də onu demək istəyirəm ki, şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı, qarınlarımıza isə şəfaət edirəm. Allah onları bizə çox görməsin. Bir də müharibə olmasın və şəhidlərimiz ölməsin. Heç bir valideynə övqət almışını göstərməsin. Buyursunlar. Bizim anamıza olan o ürək sözlərini qatdırsınlar. Beyləqanın ilk şəhidi Öyrənqala qəsəbəsinin İqid Qəhrəman oğlu Dadaşsadəyin Kənanın anası, valideynləri buradadır. Onlara da öz başsağlığımızı qatdırırıq. Anılarımız, hər biriniz var olun. Sizlər bizim baş tacımız olan şəhid qəhrəman oğulların qəhrəman analarısınız. Kapitan Pənahov Əkbərin anası, 9 aydan sonra nəşi tapılan İqid oğlumuzun anası, qürur yerimiz, ant yerimiz şəhidlər, ruhunuz qarşısında baş əyirik. Sağ olun, Rəziyyə xanım. Bugünkü günü biz gəlmişik Əkbərizə balamızın 2-ci il dönümünə. Biz anaları 2 ildən çox bir yerdəyik. Ana tək qalmamaq üçün biz analar həm onlardan oldular, keçmişik, dözüm versin ki, biz balalarımızı yaşadaq. Sağ olun. Çox sağ ol, Raziyə xanım. Sənə öz təşəkkürümüzü bildiririk biz analar. İlk gündən sən bizim yanımızdasan. Hamımızın qayğısını çəkirsən, bütün anaların. Mən də Şəhid Hacıyev Elmazın anasıyam. Bir ay Elmaz Lektrada qalıb, Laçında şəhid olub. Bizim üçün çox ağırdır, biz analar üçün. Hər zaman biz analar bir yerdə olduq, şəhid tədbirlərimizi bir keçirdirik. Heç bir ananı tək qoymuruq, biz daha 3000 bacı olmuşuq. Amma mənim analara hər zaman bir sözüm olur. Deyirəm, analar, bizim oğlanlarımız qəhrəmandır. Bizim oğlanlarımız torpaq yolunda gedib, torpağa and içib, torpağa qan töküb, bayrağa and içib, bayrağa bükülüb gəlib. Biz bugün başımızı tik tutub, nə qədər çətin də olsa, o qədər də fəxirlidir, fəxir edirik balalarımızla. Allah bu anıya da dözüm versin, səbir versin, biz balalarımızı yaşadaq. Çox sağ olun, Razi. Burada bizim bir dəyərli anamız da var. Analarımız hər biri bizim üçün dəyərlidir. Mən bir ay öncə Lalə ananın telefonunda bir video gördüm. Əli ilə idmançı əlimizlə sağollaşaraq onu yola salmaq son videosu. Elə mən istəyirəm ki, bizim gənc analardan olan Lalə ana buyur. Hər kəs salamlayıram. Gənc də olsaq, yəni bu dərdin yaşı yoxdur. Analar
Onların yaşları fərqli olsa da dərdimiz eynidir. Çox təəssüf olsun ki, sıramız artır. Kaş ki, artmazdı. Çox heyf ki, xiyabanlarda məzar sayıları artır. Kaş ki, artmazdı. Xiyabanlarda məzar sayıları artır. Kaş ki, artmazdı. Allaha bir duamız var, bir ana kimi ki, bir daha məzarlar artmasın, qara qeyimli analar cərgəsi, sırası artmasın. Şəhidlərimizin ruhu şad olsun, məqamları uca olsun. Olan ruhları hər zaman şaddır, nə qədər ki, biz analar bir yerdəyik. Çünki düzdür, ətrafımızda qeyrətli, mərd oğullar, qızlar çox olsa da, amma bizi, birbirimizi yalnız biz başa düşə bilərik. Yəni, o hissiyat məsələsidir. Bu dərdi necə çəkirik, onu biz bilirik. Ətrafımızdakı insanlar dağılışır saatlardan sonra, amma axşam olan kimi həsrət bizim üstümüzə çökür. Ballarımızın köynəyini, nasqlarına qədər qucaqlayıb, qoxlayıb ağlamaq biz anaların həsrət acısıdır. Düzdür, dərdimiz dünyanın ən böyük dərdidir, ən ağır dərdidir, hansı ki biz bunu bir-birimizə söykənərək çəkirik. Amma həm də şərəfli dərdidir. Biz oğullarımızdan fəxr edirik. Oğul düşmən çəpəridir deyirlər, bizim oğullarımız düşmənə çəpər oldu. Allah indən belə ordumuzu qorusun. İndən belə cavanları qorusun. Hər kəsin evində toybusat olsun. Daha tabutlar yox, xonçalar olsun. Sağ olun. Təşəkkür edirəm sizə. Kürdəmirin ilk şəhidi olan Adəm Əliyevin anası. Mən hər kəsi salamlayıram. Mən Kürdəmirin ilk şəhidi Əliyev Adəmin anasıyam. Harada yaşamamızdan asılı olmayaraq, bizim oğullar cənnətdə bir yerdədirsə, biz analarla bir-birimizə dəstək olmaq üçün bir-birimizin yanındayıq artıq 2 ildir. Bəli, bizim oğullar qəhrəmandılar. Lalə bacım dedi, hər kəs, bütün analar deyir, Allah bir də bu müsibəti bizim xalqımıza göstərməsin, bizim oğulların da ruhu inciməsin. Allah hər birisinin ruhu şad eləsin, məqamımıza eləsin. Əlvirsa balamızın da valideynlərinə dözüm səbir arzu edirəm. Mən də 44 günlük müharibənin ilk şəhidlərindən olan Dadaş Sadə Kənan anasıyam. Biz bugün şəhid balamızın 2-ci ildönümünə yığışmışıq. Çalışdıq ki, ananı tək qoymayaq. Bizim hamımızın yalnız bir dərdimiz, bir çəkilməz, sağılmaz bir yaramız var. Övlad dərdi, övlad yarası. Mənə dəvət etmək istəyirəm İctimai Siyasi Şöbənin rəhbəri. Çok sağ olun. Ben de bütün şehit analarımızın valideynlerin karşısında baş eğrem. Bunlar bizim şehitlerin bize koyup gittiği emanetdir. Biz de Xətairayonu icra hükümetinin altında, ümumiyyətlə Xətairayonun bütün istimaiyyəti daim her an bu anaların, bu valideynlerin, bu şehit ailelerinin, övlaklarının yanındayız. Bu bizim bir hem dövlət başçısının memur karşısında koyduğu bir vəzifədir. Eləcə də bir vətəndaşlıq, insanlıq borcudur. Biz şehitlerimizin aileleriyle, hem valideynlerle, hem övlaklarıyla çok səmimidir. Bu kadar doğmalaşmışız ki, biz onlarsız özümüzü hansısa bir məclisdə çok biz hissediyoruz. Yani hem bir şey onlar bizim məclislərimizin başındadırlar ve biz de onlarsız özümüzü çok biz hissediyoruz. Bu şehitler bir kahramanlık sənaməsi yazdı. Bugünlerin dövlətimizin başçısı beynəlxalq görüşlərdə dövlətlərə səfər edəndə və onun qürurunu hiss edəndə və qürurunu görür ki, necə əsl 21-ci əsrin sərkərdəsi kimi gedir. Dik tutur başını. Kimi desəm də bu qəhrəmanlığı yazan Azərbaycan
gənclərinin Azərbaycan əskərinin hesabına. Hansı ki, cənab prezident özü də həmişə bunu tez-tez təkrar edir və sonuncu Şuşadakı bizim hərbçilərimizlə görüş zamanı bir daha dedi ki, bu zəfəri bizə yaşadan Azərbaycanın gəncləridir, şəhidləridir, onların qazilərimizdir və onların başı həmişə ucu olacaqdır. Çünki onlar bizə bu tarixi yaşatdılar. Onlar bu zəfəri bizə yaşatdılar. Bizim Azərbaycanın kifayət qədər ən bahalı, ən dəqiq, yüksək texnologiya malik olan bizim silahlarımız var idi, indi də vardır, bundan sonra da olacaq. Çünki yanımızda belə bir mənfur qonşu varsa da bu həmişə olacaqdır. Amma cənab prezident deyir ki, bu zəfəri bizə qəlbində torpaq sevgisi, vətən sevgisi olan gənclər yaşatdılar. Bu bir faktdır. Olan gənclər yaşatdılar. Bu bir faktdır. Bunu dünya da belə qəbul elədi. O silahların, silahlar öz yerində, amma o sevgisi olan gənc bunu elədi. Ukraynalı bir ekspertin, hərbi ekspertin sözünü mən həmişə hər yerdə təkrar edirəm ki, bu Azərbaycan əskərinə, Azərbaycan ordusuna verilən ən böyük qiymət idi ki, deyir ki, Qarabağ torpaqlarını, Qarabağın üzünü görməyən gənclər xilas edir. Bu bir faktdır. Bu hər şey gözəl. Çünki müasir texnologiya əslində hər kəsin əlində bir telefon, hər kəs internetdə, amma vətən sevgisini, torpaq sevgisini o gənclərin əlindən heç nə almadı və heç bir yaddaşı silə bilmədi. Çünki ona o tərbiyəni verən ata-analar, valideynlər vardı, o məktəb vardı və əlbəttə ki, dövlətin gənclər siyasəti vardı ki, vətənpərvərliyimiz həmişə yüksəkdədir. Amma bir şey də mən sizə çox-çox deyəcəm. Gəlin, o qəhrəmanları qəhrəman səviyyəsində anaq. Bu günləri səmimi deyək də, yəni ki, bu anaların gözləri onsuz da ağlar. Onsuz da ki, onların qəlbi, amma onların övladları böyük qəhrəmanlıq yazır. Gəlin, o qəhrəmanlıqdan danışaq. Bu anaları ağlatmağın o qədər, yəni onsuz da qəlbində, onsuz da gecə gündüz onları ağlayırlar. Bəsdirində, qutaraqın da bu şeylər. Ağı deməkdən qutaraqın, uzaq dayanar. Adamlar qəhrəmanlıq yazıblar. Adamlar torpaq xilas edirlər. Adamlar bizi ağ günə çıxardıblar. Ödünənləri ayrıcanı bizim sıradan ekologlarımız gördün necə dayanırlar. Bu günləri erməni mətbuatı yazır ki, Azərbaycanın ekologları bizə yaşmanın baxdığı kimi baxır. Hələ biz silahsız bizim insanlarımız orada. Çünki o torpaqlar bizimdir. Çünki başımızı diş tutub gedirik. Nəyin hesabına? Bu oğlanların hesabına. Gəlin bunların qəhrəmanlığını bəsb eləyək. Bunların qəhrəmanlığını bunları çatdıraq ki. Çünki bizim məktəblərimizdə hər gün demək olar ki, bu tədbirlər keçirilir. Gənc nəsil şəhidə ağlamaq kimi yox. Şəhidin qəhrəmanlığı kimi baxır. Və salam budur. Bizim istəyimiz dövlətin də işi bunlar. Dövlətin də biz qəhrəman. Biz nə üçün bütün demək olar ki, Xətairovanın bütün ərazisində, məktəblərimizin həyətində, parklarda şəhidlərimizin memorial dastalarını, lövhələrini qoyur. Adlarını əvəzləşdirmək küçələrə verir. Niyə? Çünki ən əsasda bizim başçının Rahib müəllimin əsas ideyası ondan ibarətdir ki, elə yerdə bunları qoymalıyıq ki, Hikmətin həyat yoldaşıdır. Şəhidimiz Hikmətin bizlərə əmanəti olan iki oğul övladı böyüdən Gülnarə xanım sizlərin qarşısında başlayalım. Mən də hər birisi salamlayıram, tüm şəhid analarını salamlayıram. Səkinə xala, sənə bol-bol səbir diləyirəm. Allah analarımıza həqiqətən də mən hər zaman deyirəm ki, Razihan, mən hələ yoldaşam, dözə bilmirəm. Anaları, mən bilirəm, analar nə çəkir. Qurban olum axsaçlarımıza ki, əsas bizə indən sonra nə qalır? Şəhidlərimizin adını uca tutmaq. Ancaq onun üçün yaşayırıq. Cəlam əldə müəyyən səbəblərə görə özünüz bilirsiniz, burada yoxdur. Amma inanın ki, ürəyi buradadır. Mənim oğlum qəhrəmandır layihəsi. Hər zaman anaların qəhrəman anası olduğunu hər zaman analara yüksək səviyyədə xatırladır ki, həqiqətən də siz qəhrəman analarsınız. Öfrəm əllərinizdən çox sağ olun, Raciye xanım. Siz də hər zaman şəhid ailələrin yanında olursunuz, hər zaman dəstək olursunuz. Çox sağ olun, minnətdaram. Sağ olun. Müharibənin ilk şəhidlərindən olan
dadaşları Kenan anasıyam. Biz bugün şehit balamızın ikinci il dönümüne yığışmışız. Çalıştık ki anam tek koymaya. Bizim hamımızın yalnız bir derdimiz, bir çekilmez, sağlamaz bir yaramız var. Övlad derdi, övlad yarası. Allah her birimize səbir versin. Mənim balam da həm Belqar rayonun məktəbin Nazım Quliyev adına məktəbin il şəhidi, həm də Yasamal rayonun 52 nömrəli məktəbin il şəhidi olur. Mən bir ana olaraq, bir qəhrəman oğlun anası olaraq analara səbir diləyirəm. Bugün biz burada yığışmaqda ananı tək qoymadıq, çalışdıq ki ona dəstək olaq. Allah bugünkü gündə cəm şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Rəhmət deyəndə biraz acıyırıq, özümüzə onu sıxışdıra bilmirik. Çünki bizim balalarımız yaşayır, hər an onu gözləyirik. Gözümüz yoldadır, elə bilir ki, nə vaxtsa gələcək. Anamıza səbir diləyirik. Allah şəhidlərimizə qəni-qəni yerə deyirəm rəhmət eləsin. Qazi balalarımıza sağlam can versin. Bacılar, qardaşlar, şəhid anaları, şəhid anaları. Biz də gözümüzə qorxu bildirik. Bir şəhid anası olaraq çəkil qazını tək qoymayaq. Allah balalarımızı yerə cənnət eləsin, məqamlarımız olsun. Mən də razı edirik, dedim. Baba Sövbəlinin Şaman rayonundan ancaq Bakıda burada olur. Şəhidin anasıyam. Allah bu şəhidlərimizin yerə cənnət eləsin, məqamımız eləsin. İgid oğlu, o torpaqları görməsə belə, o torpaqlar uğrunda silaha sarılaraq Ali Başkomandanımızın əmrinə könüllü olaraq yollanan Salihin anası Solmaz ana. Çox sağ ol, Raziyə xanım. İlk əvvəl hamınızı salamlayıram. Bütün şəhid analarını, şəhid atalarına başsağlığı verirəm. Allahdan səbir diləyirəm. Mən Salihin anası olmağımdan fəxr edirəm. Düzdür, acımız böyükdür, çox çətin acıdır, amma fəxrimiz bundan da böyükdür, qürurudur. Ona görə qürurudur ki, ermənilərin 4 ilə işğal elədiyi torpaqları bizim iqidlərimiz 44 günə azad elədilər. Bununla mən fəxr edirəm. Fəxr edirəm ki, bizim belə qeyd, qorxmaz oğullarımız var. Oğulların bugünkü gün, 92-ci ildən olan bütün şəhid, əmi, dayı, xalqın, babalarının, atalarının qısasını aldı. Gələcək nəslə də bir tövsiyəm var ki, həmən torpaqları qoruyub saxlamaq bacarsınlar, ona sahib çıxsınlar. Çox sağ olun, təşəkkür edirəm. Sizlərə əmanət olan Xəqani Aslanovun oğlu Sadiq burdadır. Bir ailədən 3 şəhid verən və hər dəfə bölgələrdə gedib naməlum məzarlarda öz atasının məzarını axtaran İgid qardaşımız, vətənpərvər oğlumuz. Allah salam olsun hər birinizə. Allah cəmi şəhidlərimizi ruhlarını şad eləsin, məqamları yüce olsun. Mən demişəm, mən atamın iyisi bütün şəhidlərimdən alır. Hər zamanda alayım. Allah səbir versin hər birinizə. Çox sağ ol Sadiq, biz sizlərlə fəxr edirik. Çalışır, şəhid ailələrimizin yanında olsun, öz mənəvi dəstəyini göstərsin. Biz bölgələrdə çox oluruq və hər yerdə çalışdığımız qədər iştirak etdikcə Kamil müəllimi də o aralarda, o şəhid ailələrimizin yanında görürük. Əziz qardaşlar, əziz bacılar, şəhid ailələri və qazilər. Hər birinizi çıxışımın əvvəlində salamlayır və bundan sonra Azərbaycan Respublikasında xoş günlərin qeyd olunmasını arzu edirəm. Allahın salamı olsun şəhidimizin gül cəmalına, Allahın salamı olsun cəmi milli qəhrəmanlarımızın gül cəmalına. Şəhidlər ölmür, şəhidlər yaşayır. Daima da bizim qəlbimizdə yaşayacaq, nəsildən nəsilə ötürüləcək. Və mən hər bir tədbirdə, yəni Xətai rayon ərazisində keçirilən tədbirlərdə Xətai rayon icra başçısını mən görürəm və
çıxışımın əvvəlində şəxsən Xətairayon İcra Başçısına təşəkkür edirəm şəhid ailələrinə. Göstərdiyi xüsusi diqqətə görə, qayğıya görə. Düzdür, mən başqa ərazidə yaşayıram, amma dəxli yoxdur. Mən hər zaman, xüsusilə də Suraxan rayon icra hakimiyyətini, əzim əlimə də təşəkkür edirəm ki, bu hər iki icra başçısını mən bütün tədbirlərdə gördüm. Yəni, güman edirəm ki, bizim Ali Başkomandanımız, Ali Başkomandanımızın tapşırıqlarını layiqincə yerinə yetirirlər və şəhid ailələrinə xüsusi diqqət göstərilir. Azərbaycan Respublikası şəhid ailələrinin, əlillərin və müharibə veteranlarının hüquqlarının müdafiəsi İctimai Birliyinin aparat rəhbəri olaraq birliyimizin rəhbəri Polkovnik Leytenant hər iki vətən müharibəsinin iştirakçısı cənab Tahir Məmmədovun adına şəhidimizin valideynlərinə Allahdan səbir diləyir, onlara can sağlığı arzulayıram. Çünki onların canı sağ olsun ki, onlar da balalarının il dönümlərini sizin kimi dəyərli qardaşlarla, ziyalılarla, bacılarla qeyd edə bilsinlər. Bizim bu şəhid ailələri ilə bağlı təşkil edilmiş möhtəşəm tədbirləri tarixə həkk edən, yazan operatorumuz Əhmədov Kənan Baxşeş oğluna təqdim olunur. Yəqin ki, operator özü kamera arxasında olduğuna görə mən xahiş edirəm sizlərdən çəkəsiniz və qardaşımıza təqdim edəsiniz. Mən buna şəxsən özü gətirirəm sizə. Çəkin onu da. Değerli kardeşler, bizim medya sahasında öz sözünü diyen, daima çekilişleriyle regionlarda ve Bakı şehrinin rayonlarında, kentlerinde şehit ailelerimizin daima yanında olan Şirinova Deniz Rasim kızına Fəhri Fərman təqdim olunur. Çünkü o da şəhidlərimizin adına təşkil edilmiş tədbirin təşkilatçılıq işində fəal iştirak edib. Bu fəallığına görə biz də Dəniz xanımı təbrik edir və Fəhri Fərmanla təbrik edirik. Hər zaman xidmətiylə, yəni xüsusi xidmətiylə. Biri var ki, xidmət edəsən, biri var xüsusi xidmət edəsən. Xidmətiylə şəhid analarının sevgisini qazanan, onların daima dərdinə şərik olur, onlarla bərabər göz yaşı dökən İctimai Birliyimizin üzvü və eyni zamanda Sabunçu rayon təşkilatının sədr mavini Ülviyyət xanım Abbasovaya Adil qızına Fəhri Fərman təqdim olunur. Zəhmət olmasa alqışlayıram. Təbrik edirəm hər birinizi və gələcək işlərinizdə uğurlar arzulayıram və mən sevinirəm ki, bugün biz təmsil etdiyimiz Azərbaycan Respublikasının şəhid ailələrinin, əlləri, müharibə veteranlarının İçəyin Kamil müəllimi də o aralarda o şəhid ailələrimizin yanında görür. Əziz qardaşlar, əziz bacılar, şəhid ailələri və qazilər, hər birinizi çıxışımın əvvəlində salamlayıb və bundan sonra Azərbaycan Respublikasında xoş günlərin qeyd olunmasını arzu edirəm.
Allah'ın salamı olsun şehidimizin gül cəmalına. Allah'ın salamı olsun cəmi milli qəhrəmanlarımızın gül cəmalına. Şehitler ölmür, şehitler yaşayır. Daima da bizim qəlbimizdə yaşayacaq, nəsildən nəsillər ötürüləcək. Və mən hər bir tədbirdə, yəni Xətaryan ərazisində keçirilən tədbirlərdə, çünki bizim xalqımızla dövlətimiz bir olmasaydı, həmrəy olmasaydı, biz döyüşlərdə qalib gələ bilməzdik, Razi xan. Bu, tam əminliklə deyirəm ki, 44 günlük müharibənin, yəni bizim qələbəmizin qazanılması yalnız və yalnız dövlətə bağlılığımız, dövlətlə xalq birliyinin, həmrəyliyinin mərkəzləşdirilməsi və eyni zamanda düşməni məhv etmə gücünə sahib olmağımız. Bildiyiniz kimi, günü gündən Azərbaycan ordusu Ali Baş Komandanımızın daxili və xarici siyasət nəticəsində, uzaq görən siyasət nəticəsində güclənir və Azərbaycan ordusu dünyada güclü ordu ölkələrinin sıralarında, ön sıralarında duran bir ölkə kimi tanınır. Bizim 44 günlük müharibədə qələbəmiz Azərbaycanın müzəffər ordusunun güclənməsi nəticəsində baş verdi və bu ordunu da gücləndirən bizim sərkərdə qeyrətli, sərkərdə gücü ilə dünyaya meydan oxuyan Ali Baş Komandanımızın rəhbərliyi nəticəsində baş verdi. Mən də Azərbaycan Respublikasının vətəndaşı kimi Azərbaycan Respublikasının ordusu ilə, Ali Baş Komandanı ilə fəxr edir, qürur duyuram. Və Azərbaycan xalqının qeyrəti ilə, ləyaqəti ilə fəxr edib, qürur duyuram. Çünki bizim xalqımız yenilməz xalqı, bizim xalqımız hər zaman düşmənlə mübarizə aparıb və həmin mübarizədə qalib olmuşdur. Rəciyə xan, sizə də təşəkkür edirəm mənə söz verdiyinizə görə. Digər qardaşlarımızın çıxışını nəzərə alıb, çıxışımı bilirsiniz ki, mən uzun çıxış edirəm, amma vəziyyəti nəzərə alıb, qısa çıxış etməyə qərar vermişəm, amma bu tədbirə şəhidimizin adına layiqli bir sənət üzərində yaxınlaşmışam. Mənim rəhbərliyə etdiyim müstəqil internet televiziya kanalı şəhid ailələrinin daima könlünü ram edən, daima onların yanında olan Allah xalamın torpağısan, Səşin anamıza ömür versin, biz bu xalam dünyasını dəyişib. Amma siz də mənim elə xalamsınız, siz də mənim anamsınız. Allahdan sizə səbr diləyir, şəhidimizə isə Allahın salamını çatdırıram. Azərbaycan Respublikasının, yəni fəxri diplom, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 27-ci sentyabr 44 günlük müharibə kimi yaddaşlara həkk edilmiş qəlbəmizin qazanmasında, torpaqlarımızın işğalından azad edilməsində qəhrəmancasına xüsusi şücaət göstərərək şəhidlik zirvəsinə ucalan şəhidimiz Əbdülrıza Rəfibəylinin ikinci il dönümü münasibəti ilə xatirə olaraq şəhidimizin anası qəhrəman ana Rəfibəyli Səkinə Fərman qızına təqdim olunur. İstəyirəm ki, sizlərin gürültülü alqışları ilə bu fəxri fərmanı anamıza təqdim edək. Çox sağ olun, əzizlərim. İndi isə bu tədbirin təşkilatçılarından söhbət gedir. Mən bunları da unutmadım. Necə ki, analarımızın daima yanında olublar, əziyyət çəkiblər və
Bunun birini okuyacağım ve diğerlerini hamısını okusam gene sahile gidip burada okuyacağım. Mevzumuz eynidir. Şehitlerimizin adlarına təşkil edilmiş tədbirin təşkilatçılıq işlerinde fəal iştirakına və xüsusi könüllü xidmətinə görə Fəxri Fərman Xəyalə Əli qızına təqdim olunur. Mən bir dənə xahiş edirəm, bütün tədbirlərdə deyirəm. Şəhid tədbirini heç bir tədbirindən səhv salmayam. Görün nə qədər insanlar burada eləşib. Alqışa baxın. Xahiş edirəm şəhid anamızı gürültülü alqışa da alqışlayam. Alqış belə olmalı. Mən çox xahiş edirəm. Şəhidimizin tədbirində iki əllə bir-birinə vurmaq o qədər çətin iş deyil. Dəfələrlə tədbirlərdə yüksək səviyyədə fəallıq göstərdik. Alqış belə olmalı. Mən çox xahiş edirəm. Şəhidimizin tədbirində iki əllə bir-birinə vurmaq o qədər çətin iş deyil. Dəfələrlə tədbirlərdə yüksək səviyyədə fəallıq göstərən, fəallıqla iştirak edən qızıl qələm sahibi Şairə xanım Raziyə Kamil qızına Fəxri Fərman təqdim olunur. Raziyə xanım həm də şəhidlərimizlə bağlı dəfələrlə məqalələr yazır və digər kitablarda dərc etmişdir. İndi isə yenə şəhidlərimizin adına təşkil olunmuş tədbirlərdə fəallıq göstərən Pərvanə Bəyoğlu qızına zəhmət olmasa eyni zamanda Pərvanə xanım hərbi deyimlədir. Hərbi xidmətləri də olub. Allah razı olsun sizlərdən. Və eyni zamanda bizim birliyin üzvüdür. Xahiş edirəm alqışlayaq Pərvanə xanım. Qeyd edə bilsinlər. Allah Tala bizim dövlətimizdə xalq birliyini əlimizdən almasın. Çünki bizim xalqımızla dövlətimiz bir olmasaydı, həmrəy olmasaydı, biz döyüşlərdə qalib gələ bilməzdik, Raziyə xanım. Bu, tam əminliklə deyirəm ki, 44 günlük müharibənin, yəni bizim qələbəmizin qazanılması yalnız və yalnız dövlətə bağlılığımız, dövlətlə xalq birliyinin həmrəyliyinin mərkəzləşdirilməsi və eyni zamanda düşməni məhv etmə gücünə sahib olmağımız. Bildiyiniz kimi, günü gündən Azərbaycan ordusu Ali Baş Komandanımızın daxili və xarici siyasət nəticəsində, uzaq görən siyasət nəticəsində güclənir və Azərbaycan ordusu dünyada güclü ordu ölkələrinin sıralarında, ön sıralarında duran bir ölkə kimi qalmış. Bizim 44 günlük müharibədə qələbəmiz Azərbaycanın müzəffər ordusunun güclənməsi nəticəsində baş verdi və bu ordunu da gücləndirən bizim sərkərdə qeyrətli, sərkərdə gücü ilə dünyaya meydan oxuyan Ali Başkomandanımızın rəhbərliyi nəticəsində baş verir. Mən də Azərbaycan Respublikasının vətəndaşı kimi Azərbaycan Respublikasının ordusu ilə Ali Başkomandanı ilə fəxr edir qürur siluyla və Azərbaycan xalqının qeyrəti ilə, ləyaqəti ilə fəxr edib qürur siluyla. Çünki bizim xalqımız yenilməz xalqı, bizim xalqımız hər zaman düşmənlə mübarizə aparıb və həmin mübarizədə qalib olmuşdur. Raciye xanım, sizə də təşəkkür edirəm mənə söz verdiyinizə görə. Digər qardaşlarımızın çıxışını nəzərə alıb, çıxışımı bilirsiniz ki, mən uzun çıxış edirəm, amma vəziyyəti nəzərə alıb, qısa
çıxış etməyə qərar vermişəm, amma bu tədbirə şəhidimizin adına layiqli bir sənət üzərində yaxınlaşmışam. Mənim rəhbərlik etdiyim müstəqil internet televiziyası. Mən də yoldaşım, qazilərin sözlərinə şəhərlik olaraq bütün şəhid vadiyyənlərin qarşısında baş əyirik, onların əllərini öpürük ki, bugünkü gündə Allah'a şükür ki, başımızda gezə bilirik, öz tətanlılığında biz qalib halkı nümayəndələriyik. Ona görə ki, bizim iyil əsgəriyiz, cavanlarımız qan qoydu, o qanların hesabına biz bugünləri anlatıq, gəzirik. Bunun da birinci yerdə gözəl tərbiyə etmiş vadiyyənlərin, şəhid əllərin qarşısında baş əyirik. Hər bir Azərbaycanlının borcudur ki, nə qədər Azərbaycan yaşayacaq, müstəqilliyimiz yaşayacaq, bayrağımız ucalarda ucalacaq. Buna səbəbkar, buna birinci səbəbkar olan şəhid valideynləridir. Şəhidlərin atları onların yanına qoşa çəkiləcək. Allah o dünyaların verirsin. Onu da salamlayıram. Azərbaycan Respublikası Xətai rayonu Səhidin Qarqeyi kitabı. Mən birinci şəhidin anılarına. Bir də bizim Xətai rayonu icra başçısı Rafiq Məhəmmədə təşəkkürümü bildirir. Bizim cəmiyyətin adından təşəkkür bildirir ki, Xətai rayonunda, heç bir rayonda belə bir icra başçılarında mən belə bir şey görmüşüm. Kimmiş, ay Allah, ağlamaqdan göz yaşı qurumuş ana, gedənlər bir daha geriyə gəlməzmiş, ay ana. Həsrətin ürəyimi döndərmiş al qana, əlimi açmışam dərgahına, ay Allah. İskin düşmüş övlad yolu gözləyən ana, gedənləri qaytar gözləri yolda olan anaya. Qəmli sahib baxar gözü yolda olan anaya, göz yaşlarım bir ixtiyar düşmüş ayaqların altına. Nə ad verək, siz deyin bu acı tabloya. Rəhmin gəlsin, gözləri yolda olan anaya. Allah itkin düşmüş şəhidlərimizə də rəhmət eləsin. Allah cəmi şəhidlərimizə də rəhmət eləsin. Təşəkkürlər. Bizimlə bərabər 2 il boyunca mən sahib doktorla hər zaman bölgələrə bir yerdə getdim. Və heç vaxt demədi ki, Raziyə xanım, mənim vaxtım yoxdur, mənim yəni, yol pulum yoxdur, gələ bilmirəm. Nə zaman zəng etdik, sahib doktor bizim bir zəngimizə yanımızda oldu. Xəyal bəy, sadiq doktor, buyurun. Sahib doktor. Mən də hər bir kəsi salamlayıram, şəhid anaların qarşılarına başlayıram. Əllərindən öpürəm, Allah sizə bol-bol səbir versin. Allah qazi qardaşlarımızın şəfasını versin. Bugünkü gündə gözəl həyat yaşamağımızın səbəbi biz şəhidlərə borcluyuz. Allah bütün hamısının məkanı cənnət eləsin. Allahın səlamı olsun şəhidlərimizə. Allahın səlamı olsun şəhid atasına, şəhid analarına, şəhid bacılarına, şəhid qardaşlarına, şəhid yarlarına. Allah cəmi şəhidlərimizi gəni-gəni rəhmət eləsin. Belə bir deyim var, deyir, şəhidlər cənnətə düşməzdən qabaq ilk öncə cənnətin qapısında durarlar və bu zamanıda yaşayan bir insanın günahını bağışlayandan sonra cənnətə addım atarlar. Yəni, şəhid anaları, şəhid anaları, siz fəxr edin ki, sizin o titulda gözəl şəhidləriniz var. Bundan əlavə, bir günahsa toxunmaq istəyirəm. Biz hər zaman bütün tədbirlərdə şəhidlərimizi yad edirik. Amma bir şey unuturuq, bəlkə də yanlış olmasa, bizim 90-cı ildən başlayan müharibədən 92-ci ilə qədər şəhidlərimiz var. Və onların bəziləri, bəyəxları Raziyə xanı vurğuladı ki,
hətta belə onların məzarları yoxdur. Yəni içki düşmüş şəhidlərimizlə yad etmək, onları hər zaman, hər tədbirlərdə adları öz olmasa da onları yad etmək bizim hər birimizin borcudur. Və mən o timsalda həmin gözü yolda qalan valideynlərə bir balaca bir şeir bəsləmişəm. İstədim onları sizə təqdim edəm. Bəlkə də bu ilk bir şeirdir ki, içki düşmüş şəhidlərimiz haqqındadır. Mən istədim onu sizin hüzurlarınızda oxuyam. Tənha yollara baxmaqdan yorulmuş ana. Görəsən gözlədiyi kimmiş, ay Allah. Mənimlə birlikdə kliniklinə olaraq deməli bütün bölgələri bacardığımız qədər, gücümüzün yetdiyi qədər qapılar döymüşük. Burada həm Zəfər TV az saytının rəhbəri Dəniz xanım və Zəfərə doğru az saytına rəhbəri Xəyalə xanım iştirak edir. Mən onların hər ikisini də dəvət edirəm. Mən də bütün qonaqlarımızı salamlayıram. Dəyərli şəhid analarımızı, şəhid ailələrimizi, qazilərimizi, hər birimizi salamlayıram. Raziyə xanım qeyd elədi, biz də bacardığımız qədər, 2 ildir ki çalışdığımız qədər analarımızın yanında olmağı istədik. Və bundan şərəf duyuruq, qürur duyuruq. Mənim yaşım az olsa da mən fəxr edirəm, qürur duyuram ki, sizin kimi dəyərli anaların yanındayam. Və mən də Zəfər TV Az Xəbər saytı adından İstəyirəm ki, şəhidimizin göşəsində bizim də kiçik bir hədiyəmiz olsun və şəhidimizin anasını dəvət eləmək istəyirəm. Bura zəhmət olmasa buyursun. Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması uğrunda gedən haqq savaşı, vətən müharibəsi zamanı ordumuzun sıralarında igidləş dayanaraq güc qatan, xalqı, vətəni, torpağı üçün mərdliklə, cəsarətlə döyüşən və şəhadətə ucalaraq şəhid olan Əbdür Rıza Şamməd oğlu Rəfi Bəyli Zəfər Qəhrəmanı fəxri diplomu ilə təltif olunur. Allah bütün şəhidlərimizin məkanı cənnət eləsin, məqamlar hər zaman uca olsun. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda. İstəyirəm ki, anaya olan ürək sözlərini hər zaman deyir, hər zaman şəhid ailələrimizin yanındadır. Elə istəyirəm ki, buradan da öz sözlərini çatdırsın. Çox sağ olun, minnətdarım. Mən də mərkəz kimi şəhid anamızı, Səkinə xanımızı, burada oturan digər bütün şəhid analarını dəvət olun, gələnlərin hər kəs salamlayıram. Şəhid analarımızın qarşısında hamı kimi başlayıram. Onların qarşısına, acı ağrıcılarına nə dərəcədə bacardığımız dərəcədə şərik olunmaq çalışırıq. Səkinə anamız bizə çox dəyərli bir anadır. Səkinə xanımın evladı həbsə bizim Nərmanov rayon ən yüksək sayılı orta məktəbi mənzunu şahidi olur. Əlbəttə ki, burada hər kəs analara çalışdı ki, təsəlli versin. Mən də öz növbəmdə Səkinə anaya səbir arzulayıram. Əlbəttə ki, bütün şəhid babaları, bütün şəhid evladları, hər birimizin evladıdır, Azərbaycanın fəxri gururudur. Biz onlarla fəxri gururudur. Səkinə anaya. Sonsuza qədər də olacaq əlbəttə ki, bu yolundarımız hər birimizin dəyərlərində hər
bizim ürəyimizdə canlılar yaşayacaq. Olan hər bir Azərbaycan hamısının evladıdır, başqasız olmaqla. Hər kəsə bəhrələr, texanma səhərdən hər kəs öz minnətdarlığını onun təşəkkürünü bildirdi. Mən də öz növrəmi təşəkkürünü bildirirəm. Çox sağ olun. Dəyərli insanlar var ki, bizim şəhid qardaşlarımız hər zaman yanındadırlar. Bu bizim borcumuzdur. Bizə heç təşəkkür düşmür, heç birimizə təşəkkür düşmür. Bu bizim vicdan borcumuzdur, bu bizim analıq. Dövlətimiz tərəfindən böyük işlər gördü, şəhid ailələrin haqqında qanunlar qəbul olunur, onların əbədləşdirilməsi ilə bağlı, yəni adlarına küçələrin verilməsi ilə bağlı, bel işlər görülümdür. Dövlət tərəfindən bu qısa zamanda demək olar ki, şəhid ailələrin böyük əksəriyyəti mənzillə təmin həyata keçirilir. Yəni, bizim də hər birimizin borcu vətəndaş olaraq cəmiyyətə tutduğu mövqeyinin asılı olmayaraq şəhid ailələrin yanında olmaqdır, şəhidləri unutmamaqdır. Bu gün də belədir. Yəni biz şəhidlərimizi heç vaxt unutmuruq. Biz şəhidlər öz borclarından çıxıblar. Yəni onu biz onlara borcluyuq. Ömrümüzün sonuna qədər hər birimiz onların ailəsinə, onların valideynlərinə, biz onlara borcluyuq ki, bizim üçün 200 ildən artıq torpaq gerirdik. Amma son 30 ildə itirilən torpaqlarımızı biz geri qaytardıq. Son 200 ildə biz ilk dəfə olaraq biz torpaqların geri qayıtmasının təməlini qoyduq, torpaqlarımız geri qayıtdı. Yəni, bizim üçün çox böyük vericidir. Bizim üzərimizə də böyük məsuliyyət düşür ki, onların qanları ilə, canları ilə aldıqları torpaqları biz quraq, biz çəvrək, bizim o köçmüş mövzu köçməmiz geri qayıtaraq, o torpaqları biz qoruyaq. Bugünkü iki gündə yenə deyək ki, biz ordumuz, havanın soyuq, Bakıda belə soyuqsa, o qarda, şaqqalımız baxırıq, izləyirik də. O Kəlbəcərdə, Laçında necə qururla, məğrur o torpaqları qoruyurlar. Çünki hər torpaq bizim üçün əzizdir, o torpaqlarda bizim hər bir qarışında bizim şəhidlərimizin qanı var, hər bir insanlarımızın canı var. Bizim üçün müqəddəs torpaqlarda olan həmçi. Bu yaxınlarda dövlət proqramı qəbul olundu, 4 illik. Yəni proqramın 197 məktəb istəyirək. Yəni bu proqramın nə qədər geniş olduğunu göstərir. Yəni torpaqlar çirklənmiş torpaqlardır, minalarla basdırılırdı. Tədricə biz qısa zamanda torpaqlara qayıdacaq. Onda şəhidlərimiz də şad olacaq ki, biz o torpaqlara qayıtdı. Torpaqlarda əbədi daimi yaşayacaq. Yəni bir daha bütün şəhidlərimizi Allah da rəhmət diləyir. Ailə üçün çətindir, övlad itirmək. Amma onların dövlətimiz üçün, bizim gələcəyimiz üçün, bizim millətimiz üçün, hər birimiz üçün eləşdikləri əvəzsizdir. Ona görə də mən bir daha onun valideynlərinə, şəhidlərimizin valideynlərinə səbir diləyirik. Var olun, sağ olun ki, bizim üçün, dövlətimiz üçün, vətənimiz üçün belə icra qəhrəman olmağına görürsünüz. Bir daha şəhidlərimizin ruhu qarşısında, onun valideynlərinin qarşısında başlayırıq. Rayon İsmayətin nümayəndələri, dəyərli Nizami Rayon İsmayətin nümayəndələri, bu günləri bu müqəddəs məkanda növbəti şəhidimizin Əbdülrzanın anım tədbirinə toplaşmışıq və doğrudan da burada çox hörmətli Xətai rayon İcra Hakimiyyətinin başçısı Rafiq müəllim də qeyd elədi, çox hörmətli Nizami rayon İcra Hakimiyyətinin başçısı Coşqun müəllim də qeyd elədi, şəhidlərimizin qəhrəmanlığı hər bir fərd üçün, vətəndaş üçün, hər bir azərbaycanlı üçün bir örnəkdir.
Bura bizim üçün müqəddəs bir məkandır. Bizim övladlarımız, bizim gənclərimiz, bizim hər birimiz bu məkandan keçərkən, ziyarət edərkən bu insanların qəhrəmanlığını daim xatırlayacağıq və bu insanların nə qədər Azərbaycan tarixi üçün, nə qədər Azərbaycan qəhrəmanlıq üçün nümunəvi bir vətəndaşlar olduqlarının biz şahidi olacağıq. Bunlar doğrudan da qəhrəmanlığın bir nümunəsini qoydular və nə qədər torpağı necə sevmək, vətəni necə sevmək nümunəsini ortaya qoydular. Və bu insanlar Azərbaycan tarixində əbədi yaşayacaq insanlardır. Xalqı üçün, dövlət üçün, vətəni üçün canını fəda edən insanların doğum tarixi olur, əziz dostlar. Onların ölüm tarixi olur. Onlar bizim xalqın qəlbində əbədi yaşayacaqlar. Onlar bizim xalqın əbədi qəhrəmanlıq simvolu olaraq daim bizim qəlbimizdə olacaqlar. Və bu insanlar hər birimizin, hər bir gəncin, belə deyək ki, tərbiyəvi, nümunəvi vətəndaş kimi formalaşmasında bir ünvan olacaqlar. Şəhidlərimiz valideynləri qarşısında baş əyirəm. Şəhidlərimizin müqəddəs ruhları qarşısında baş əyirəm. Və şəhidlərimizin valideynləri qürur keçirə bilərlər ki, belə qəhrəman övladlar böyüdüblər, əziz dostlar. O insanlar qəhrəmandılar ki, bax belə o valideynlər qəhrəmandılar ki, belə qəhrəman övladları da dünyaya gətiriblər və torpağını, vətənini sevməyin bir doğrudan da bu real nümunəsini ortaya qoydular və təsdiq elədilər. Qazilərimizin qarşısında baş əyirəm, əziz dostlar. Bu insanlar Azərbaycan ordusu Ali Baş Komandanın ətrafında dəmir yumruq kimi birləşərək Azərbaycan xalqının dəstəyi ilə Azərbaycanın uzun illər həsrətinə son qoydular, Azərbaycanın torpaq işğalına son qoydular və Azərbaycanın nə qədər qəhrəman, məğrur, nə qədər qürurlu bir xalq olduğunu dünyaya bir daha nümayiş etdirdilər. Mən bir daha Allahdan rəhmət diləyirəm, ruhları qarşısında baş əyirəm. O insanlar ölümsüzlük zirvəsinə yüksəliblər, şəhidlik zirvəsinə yüksəlməklə onlar bizim qəlbimizdə əbədi özlərinə məscən salıblar və hər bir fərd üçün, dediyim kimi, hər bir gənc üçün bir örnəkdir. Xalqını, vətənini, torpağını sevməyin bir nümunəsini bunlar ortaya qoydular. Allahdan rəhmət diləyirəm, onların ruhları qarşısında baş əyirəm. Sağ olun. Çünki biz onların qarşısında qorxuyuq. Tarix yazan igidlərimiz tarixdə öz adlarını yazdılar, öz qorxularından çıxdılar. Amma Azərbaycan xalqı tarix boyu öz minnətdarlığını onlara ifadə edəcək, qəlbində yaşayacaq. Və bu günləri həmin işğaldan azad olmuş torpaqlarda geniş, abadlıq işlərinə aparılması, tarix işlərinə aparılması bizim rəhbərimizin diqqətə alındı. Bu da onların əldə etdiyi zəfərin əbədiləşdirilməsi, onların gördüyü tarix nişanı əbədiləşdirilməsi. Allah onları rəhmət eləsin, bizim şəhid ailələrin qarşısında, valideyn qarşısında baş əyirik. Allah qazilərimizə də şəfa versin. Allah rəhmət eləsin. Baxmayaraq, atalar misalı var, deyirlər ki, aslanın erkəyin dişisi olmaz. Bizim həngər qeyrətli bacılarımız olan. Azərbaycan Respublikasının torpaqlarının ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsinə ucalan igid oğullarımızın canlı şahidləri olan, canlı şəhidlərimizdən olan bizim Rüxsarı xanım yanımızdadır. Onun ləqəbi tir bacısı Tutu xanım hər zaman öz deməli sağlamlığını, öz canını bax bizim doğma Qarabağımız uğrunda fəda edən xanımlardan olubdur. Bizim xanım şəhidlərimiz də olub. Gəlin biz Gülbaharımızı, Mələkəmizi, 92-ci ildə canlarını fəda edən Gülpərimizi və adlarını çəkmədiyim o xanım şəhidlərimizi unutmayaq. Onlar bizim İgidlərimizin silahdaşları olublar. Onlar bizim qəhrəmanlıq simvolumuz olublar, qadın olmaqlarına baxmayaraq. Rüxsarə xanım, mən sizi hər zaman hər kəsin dediyi kimi Qarabağın elə telefonumda da adınızı elə qeyd eləmişəm. İstəyərəm ki, siz də ananın yanında olub öz dəstəyinizi ona bildirəsiniz. Və mən dəvətimi qəbul edib gələn hər bir kəsə öz təşəkkürümü bildirirəm. Sağ olun ki, sözümüzü yerə salmadınız, Səkinə anamızı bugün tək qoymadınız. Bizlərin hər birinin borcudur ki, bu ailələrin yanında olaq. Hər kəsi xoş gördük. Ay mənim şəhidlərimin anaları,
bacıları, hanımları. Hər birinizin qarşısında baş əyirəm. Doğrudan da şəhidlik ən böyük zirvədir. Kaş ki mənim anam sizin cərgələrinizdə olardı. Hamımız bu dünyadan köçəcəyik. Hamımızın yeri torpağın altıdır. Torpağın üstündəki olan sərvətdən bərk yapışmayır. Onlar hamısı boş şeydir. Gedəndə heç kim heç nə aparmayacaq. Heç olmasa sağ ol sözünü, Allah rəhmət eləsin sözünü. Qulağımız eşdi bu dünyadan köçmək böyük şərəf olar. Raziye xanım təşəkkür edirəm. Var olasan, hər zaman yanınızda olmaq mənim borcumdur. Mən müharibəyə 50 oğulla getmişəm, tıb bacısı olmuşam. İlk yardım göstərib həyata qaytarmaq üçün. Gedəndə müharibəyə mən bilirdim niyə gedirəm. O oğullar ki, qolu qılçası əməliyyat zamanı kəsiləndə mən onlarla bərabər ölüb dirilmişəm. Amma gedəndən sonra oğulları həyata qaytarmaqdan ötəri əlimdən gələni əsirgəməmişəm deyən. Bugün o əməliyyat zamanı kəsiləndə mən onlarla bərabər ölüb dirilmişəm. Amma gedəndən sonra oğulları həyata qaytarmaqdan ötəri əlimdən gələni əsirgəməmişəm deyən. Bugün onlarla qürur duyuram. Amma sizin oğullarınızın yanında olmadığım üçün mən bu günləri ölürəm. Bilin onu. Çünki hər bir şəhidimizin yanında bəlkə də bir tip bacısı, bir tip bratı, yəni oğullarımızdan kimsə olsaydı, onlar qan itirmədən ölməzdilər. Və bugün də 44 günlük müharibədə 3000-dən artıq şəhid verməzdik. Şəhidlərin ruhları şad, məkanları cənnət olsun. Mənim əzizlərim, mənim doğmalarım, mənim canlarım, bizim şəhid qadınlarımız var. Baxın, 33 dənə şəhid qadınımız var. Bugün sual eləsəm, Raziyə xanım bir neçəsinin adını çəkdi. Sual eləsəm, o şəhid qadınlarımızı tanıyan varmı? Heç kim tanımır. Niyə tanıtmaq istəmirik? Niyə ailəmizi biz niyə unutmalıyıq? Könlümüzü niyə unutmalıyıq? Rəhiləmizi niyə unutmalıyıq? Baxın, onlar 92-ci ildə bizim bir qaratəlimiz var idi. Bir batalyonu xilas etməkdən ötəri. Birinci zəhər işdi. İkinci də kramatı çəkdi sinəsində bastı ki, qoy mən ölüm, batalyonun oğulları sağ qalsın, vətənimin oğulları qırılıb ölməsinlər deməli. Amma bu günləri hamımız utanırıq şəhid qadınların adını çəkməyə. O qadınlar, bax siz analar, o oğulları dünyaya gətirənlər deyilsiniz. Bəli, ana böyük addır, qadın böyük addır. O adı qorumaq üçün əsl Azərbaycan qadını olmaq lazımdır. Bizim qadınlarımızdan yer üzündə yoxdur. Bizim analarımızdan, bizim qızlarımızdan yer üzündə yoxdur. Amma gəlin bir-birimizə hörmət eləyək. Bir-birimiz tanışanda diqqətlə qulaq asaq. Hər bir ananın yanında birimiz olaq. Mən hamının yanında ola bilmərəm. Amma hamının balasını ziyarət etmişəm. Siz 3000 deyirsiniz. Mən deyirəm ki, 50 min şəhidi ziyarət etmişəm. Niyə? Çünki mən bir şəhidin ziyarətinə gedəndə hamısını ziyarət edirəm ki, mən o evə getməsəm də olam. O ananın yanında olmasam da olam. Amma babasının yanında varamsa, deməli mən bütün hamının yanında varam. Allah sizlərə səbir versin, dözüm versin. Ali Baş Komandan demişkən, Qarabağ Azərbaycandır. Azərbaycan heç zaman daha indən belə bölünməz. Çünki sizin kimi anaların vətəni qoruyan oğulları var. Hamımız dua edək ki, bizim yağı düşmən qarşısında olan bizim ordumuz var. Ordumuzu Allah qorusun. Hamı amin desin. Sağ ol, Raziyə xanım. Var olasan, cəmi şəhidlərin ruhları şad, məkanları cənnət olsun. Gücüm nə qədər çatırsa,